Bu zaman qrafiki 200 min illi əhatədir. 200 min il əvvəldən indiyə qədər. Bunun miqyasını anlamağa çalışaq. Əgər 2000 il əvvələ, Roma imperiyası dövrünə getsəydik, bu zaman qrafiki təxminən burada olardı. Promidalar nə vaxt tikilib? Bu təxminən qrafikdə orada olacaqdı. Yəni insan standartlarına görə bu çox uzun bir müddətdir. Bu vaxtı təsadüfi seçmədim. 200 min il əvvəl anatomik olaraq müasir insanların alt növlərinin, yəni Homo sapiens-lərin planetimizdə var olduqlarına inandığımız qədər uzundur. İndi bu daş alətləri göstərməyimin səbəbi müasir yaxud müasillikdən əvvəlki bəşəriyyətin dövrləri arxeoloji qazıntılar zamanı aşkarlandı daş alətlərinin növlərinə görə adlandırılmışlar. İnsanların mövcudluğundan əvvəlki və ya insanların mövcudluğunun isbat olunduğu tarixin çox hissəsi Paleolit yaxud Köhnə Daş dövrü olmuşdur. Paleo qədim, lit isə litos, yəni daş sözündən gəlir. Yəni Paleolit qədim daş dövrü bəşər tarixinin böyük bir hissəsidir. Həmçinin mezolit dövrü də var, hansı ki 15-20 min il əvvələ aiddir. Ancaq sonra təqribən 10 min il əvvəl daşlar daha çox cilalanmış bir görkəmə sahib idi. Ərdən əvvəl 8-6-cı minilliklər neolit dövrüdür. Neolit dövrü yeni daş dövrü deməkdir. Bu zaman qrafikinin üstündə çox böyük miqyasda, iqlimin baxımından Yer kürəsində nə baş verdiyini də göstərdim. Yəni bu mavi hissə buz dövrü və bu qırmızı narıncı hissə isə bu dövr arasındakı müddətlər. Son buz dövrünün təxminən 15 min il əvvəl bitdiyini görə bilərsiniz. Bu dövr təxminən 110 min il əvvəl başlayıb. Bu videoda paleolit, neolit və buz dövrləri haqqında məlumat verməyə çalışacağam. Burada bəşər tarixindəki ən mühüm hadisələr və ya yeniliklərdən silsiləsindən bəhs edəcəm. Məsələn, kənd təsərrüfatı. Bəşər tarixinin çox hissəsini əhatə edən Paleolit dövründə təqribən 10 və ya 15 min il əvvələ qədər əcdadlarımız ovçuluqla məşğul idi. Onlar heyvanların olduğu yerə getməyə məcbur idi. Onlar bir yerdə məskunlaşa bilməzdilər. Yaxud yaxınlarında sadə balıqçılıqla məşğul ola biləcəkləri bəzi balıq sahaları var idi. Onlar bu şəkildə övədirdilər. Yığıcılıqla məşğul olurdular, hansı ki, hara da tapsalar, kiliməyimələr yaxud göbələklər toplayırdılar. Çox güman ki, onlar həşərat da yiyirdi. Bəşər tarixinin çox hissəsi belə keçib, ancaq sonra təqribən 10 və ya 15 min il əvvəl insanlar təbiəti əla-ala bildilər. Onlar heyvanları təqib edərək ovlamaq yerinə onları əhilləşdirdilər. Onlar bəzi heyvanları əhilləşdirərək Onlar insan istehlakı üçün daha uyğun formaya gətirdilər. Onlar saxladıqları heyvanların ətindən, südündən istifadə etdirdilər. Onlar həmçinin bitkiləri özləri yetişdirməyə başladılar. Onlar kinəmeyvələrin yetişdiyi yerlərə getmək əvəzinə onları yetişdirməyə qərar verdilər. Bu vasitə ilə onlar daha çox qida tədarükünə sahib olmağına səbəb oldu. Bunların hər ikisi daha yüksək əhalə sıxlığına, məskən salmağa başlamağa və ya daha oturaq bir həyatın olmağına imkan verdi. Bu həmin dövr üçün çox böyük hadisə idi. Son buz dövrü zamanı və ya bir müddət sonra dünya əhalisi təxmini 100 milyon idi. 100 ovçudan ibarət tayfanın ovçuluq və yığıcılıq etmək üçün 50 kvadrat kilometrdən 100 kvadrat kilometrə qədər Bəzi mənbələrə əsasən isə 500 kvadrat kilometrə qədər əraziyə ehtiyacı var. Bu ərazidə ovçuluq və yığıcılıq etmək üçün çox görünə bilər, ancaq təsəvvür edin, siz və ailəniz meşədə yaşamaq məsuliyyətində qalmışsınız. Nə qədər yemək tapa bilərdiniz. Gün ərzində kilometrlərlə yol getməli olardınız. Əgər o bitməyə çalışsaydınız, gün boyu kilometrlərlə yol getməli olardınız. Yabanı toxumları, gilə meyvələri, göbələkləri yaxud böcəkləri əldə etmək üçün çox məsafə qət etməli olardınız. Ancaq sonra əkinçiliyin kəşfi müəyyən ərazidə əhali sıxlığına səbəb oldu. Neolit dövründə əkinçiliyin yaranması ilə birgə onun inkişafı da neolit dövrünə təsir dəf edir. 10-15 min il əvvəlki dövrdən qədim Roma dövrünə qədər əkinçiliklə dünya əhalisi 10 milyondan təqribən 250 milyona qalxdı. Bu əvvəlki qiymətin 25 qatıdır. Biz bilirik ki, Roma vaxtından bu günə əkinçiliklə daha 2000 il müddətində əhalimiz 28 dəfə artım sürətlə 7 milyarda yüksəldi. Əkinçilik olmadan bu qədər sıxlığa səbəb olmağın bir yolu yox idi. Əsas sual odur ki, niyə əkinçilik məhz o dövrdə meydana gəldi? Bu dövrün sonundan cəmi bir neçə min il sonra müsbət iqlim dəyişikliyi var idi. Ən azından insanlar elə düşünürdü. Bu pağlı əkinçilik üçün yararlı edirdi. Bu məqbul bir nəzəriyyə kimi görünür, lakin bu haqqda əks düşüncələr də mövcuddur. Anıtılmək olaraq müasir insanlar 200 min il əvvəl ortaya çıxmağa başlayıblar, ancaq bu demək deyil ki, onların düşünmə tərzi, yax, onların beyinləri müasir insanlarla eyni olub. Bəlkə də bu dövrdə insan beyni nə əkinçiliklə məşğul olmağı, nə də düşünməyi bacarırdı. Digər nəzəriyyələr budur ki, ovçuluq sayəsində əhali sayı zaman keçdikcə artmağa davam edir və məs son buz dövründən sonra əhali sayı sürətlə artmağa başlayır. Belə ki, zərurətdən bir qəbilə və ya kiçik bir qrup ovladıqları heyvanları əhəlləşdirməyə və ya yeni məhsullar yetişdirməyə qərar verdilər. Bunubada həmin ərazidə əhali sıxlığı artdığından ümumi əhali sayı da çox olmağa başlayır. Kənd təsərrüfatı yarandıqdan sonra və kənd təsərrüfatı inkişaf et digə bu insanlar oturaq həyata keçdilər. Onlar yaşadıkları yeri dəyişməyə məcbur qalmadılar. Hər zaman olduqları yerdə qala bilərdilər. Bu onlara hətta müdafiə strukturları da yaratmaq imkanı verir. Hər zaman yemək tapmaq barədə düşünmədikləri üçün onlar vaxtlarını və fikirlərini digər sahələrə də yönəltməyə başlayırlar. Beləliklə döyüşçülər inkişaf etdilər. İnkişaf etmiş texnologiyalar, xüsusən silahlar istehsal edilir və beləcə o tayfa və ya o qrup yalnız daha yüksək əhali sıxlığı əldə etmir, həm də öz mülklərini qoruya bililir. Əslində böyük ehtimalla əmlak haqqında daha çox düşünəcəklər. Çünki onu əkinçilik və ovçuluq üçün istifadə edirlər və yemək tapmaq üçün gəzdikləri yeri öz əraziləri kimi qəbul edirlər. Kənd təsərrüfatının yaranma səbəbinə olursa olsun, bunun cəmiyyətimizdə də dərin təsirləri oldu. Əkinçilik olmadan şəhər dövlətlərinin yaranması olmazdı. Şəhər dövlətlərinin əhali sıxlığı yüksəkdir. Ovçuluq və yığıcılıq ilə onlara dəstək ola bilməzli məsələlər texnologiyanın inkişafı ola bilməzdi, hansı ki, insanların buna sahib olması üçün Çox vaxta və ixtisaslaşmağa ehtiyacı var idi. Bunu desəm ədadətli olar ki, əkinçilik olmadan bizim bugünkü müasir sivilizasiyamız mümkün olmazdı. Bu videonu indi sizə hazırlaya bilməzdim. Əslində, hətta çoxumuz bu planetdə olmazdı, çünki planet həqiqətən çox böyük əhali kütləsini yalnız əkinçilik olmadan yox, texnologiya cəhətdən inkişaf etmiş, əkinçilik olmadan da dəstəkləyə bilməzdi. Bu kiçik bir hadisə kimi görünə bilər. Ovçuluqdan əkinçiliyə keçilər. Bu çox vacib bir hadisədir. Kənd təsərrüfatının harada yarandığını anlamaq üçün əkinçiliyin harada meydana çıxdığını bilməliyik. Levant, Şərqi Aralıq dənizində, müasir Orta Şərq, Suriya, İsrail, Fələstin, İraq, Cənub Şərqi Türkiyə əkinçiliyin ilk ortaya çıxdığını düşündüyümüz bölgələrdən bəziləridir. Bu 10 minlə 15 min il əvvələ qədərki dövrü əhatə edir. Biz düyünün Çindən gəldiyinə inanırıq. Təxminən 6 minlə 13 min il əvvəl kartof və digər məhsulların min illər əvvəl Ant dağlarından gəldiyini hesab edirlər. Bunlar sadəcə əkinçiliyin həm İlk yetişən məhsullara həm də heyvanların əhilləşdirilməsinə aid nümunələrdir. Maraqlı olan odur ki, daha çox arxeoloji qazıntılarımız olduğu üçün və qədim əkinçilik və qədim xalqlar barədə daha çox qazıntı dəlilləri tapdığımız üçün bu kəşf edicə başqa yerləri kəşf edəcəyik. Bunlar təxminən 10 min 12000-15000-in əvvəlki dövrlüdür. Bəlkə də daha qədim dəlillər tapdıqca tarixi bir qədər də geriyə çəkə bilərik. Bəşər tarixinin əksər hissəsində insanlar sadəcə kəbuddan daşlardan silahlar və müxtəlif alətlər düzəltmirdilər. Heyvanları gördükləri yerdə təqib etməyə başladılar. Onların daimi qida mənbələri yox idi. Meyvə və taxıl yığırdılar. Hətta bəzən həşəratları da yeyirdilər. Ətraflarında limitli sayı İnsan var idi ancaq buz dövrü bitdikdən qısa müddət sonra bütün bunlar dəyişdi. Əhalinin sayında partlayış oldu. Bunun əkinçiliklə əlaqəli olduğunu düşünürük.